Salam, mən Məzidəyirli YouTube izləyicilərim. Bugün sizlere çok maraqlı bir tortun hazırlanmağını göstereceğim inşallah. Ve sizden, yeni izleyicilerden, herkesten xahişim odur ki, videonun qabağı vermədən baxaq və ilk növbədə maraqlı yerlərinə keçməmişdən videonu beğenək, abunə olmağı unutmayaq. Və tortumuz ağ biskvitdən ibarətdir, gördüyünüz kimi. Şokoladını qaymaqlı kremdən istifadə etmişik. Tərkibi damla şokolad, qoz və hər qatında bu şəkildə şərbətliyik. Və tortun diametri, biskvitin diametri de 22 diametrdir. İsteyenler sayfanın altında və kanalımda baxa bilirsiniz. Şərh bölməsində də linklərini qoyacağım. Və linkləri də beğenin ki, üzdə qalsın, asanlıqla yeni insanlar tapmaq istəyəndə asanlıqla linkləri görsünlər. Və mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. İstənilən tortların sifarişi mümkündür. Instagram səhifəm videonun üzərində qeyd etmişəm. Enakek, toy, nişan, ad günü, fərqi yoxdur, istənilən tortların sifarişi mümkündür. Və tortumuzun əsas maraqlı yerlərinə başlayırıq. Mən tortumuzu qaymaqlı kremlə sıvıyırıq. Açıq buludlu rəngdə gördüyünüz kimi. Mən sözü sualı olanlar videonun şərh bölməsində yaza bilərsiniz. Və sualların ən çoxu qaymağın hazırlanmağıdır, biskvitin hazırlanmağıdır. Onlar gözəl insanlar, hamısı kanalımda var, istəyənlər baxa bilərlər. Çalışın videolara baxanda sesli şəkildə baxın və videonun qabağı ata-ata baxmayın. Çünki bəzən mən o haqda danışıram, bir də görəm, o videoda həmin sözü işlətmişəm, yenə məndən o söz soruşulur. Onun üçün baxanda çalışın, qabağa verə-verə videonu baxmayın. Və tortumuzu gördüyünüz kimi bu cür səliqəli şəkildə sıvadım. Çekilişi o biri telefondan eləmişəm deyə bu çekiliş biraz yaxşı çıxmayıb. Amma əsas odur ki, hər şeyi rahatlıqla görürsünüz. Və tortumuz deməli oğlan uşağına aiddir. Yeni doğulan uşaqdır, çeki, daşlar. Və əlavə olaraq da məc şəkər xəmirindən ayları hazırlamışam. İnşallah şəkər xəmirindən fiqurlar var kanalımda, istəyənlər da baxa bilərlər və bu ayların da hazırlanmağını kanalımda paylaşacağım. İnşallah baxarsınız. Bunları hamısını qaçırmamaq üçün, videoları qaçırmamaq üçün kanalıma abunə olun. Abunə olandan sonra bildirişləri açıq qoyun ki, yeni əl işlərim olanda hamısını görə biləsiniz. Və fikirlərinizi də yazmağı unutmayın və kimin övladı var, neçə yaşında övladı var, əsasən də bir yaşında olan kimin övladı varsa, rəyləri də yazın, görək sayımız nə qədərdir. İnşallah övladı olmayanlar da Allah Taala övlad qismət eləsin. Və tortumuzun mişqalarını gördüyünüz kimi qoyuruq və tortumuz mişqalar sürüşməsin deyə bu cür diş çöpü, zubatiskalarına dirəklər qoyuruq ki, tortumuz rahatlıqla matipan sulanmasın. Düzdür, 3-4 saat, 5-6 saat ərzində heç nə olmur. Çalışın bu cür bəzəkli tortlar olanda gecədən bəzəməyin, səhər tezdən bəzəyin. 4-5 saat, 6-7 saat halda yenə də qalsın, bir şey olmaz. Yəni, gecədən yarı marsipanlı, yarı kremli tortları bəzəyib qoymayın. Yoxsa sürüşəcəklər, sulanacaq və səliqəli olmayacaq. Nə qədər səliqəli deyiləsiniz, səhərə kimi vidi fasonu itəcək. Çalışın, həmin günü bəzəyin. Və tortumuzun
olmuş oğlan ay tortumuzun bəzeydi. Səhər ona işlənmiş doğulub. Çəkisi 2 kilo 740 gram. Olmayanlara inşallah qismət olsun övlad. Və mənimlə əlaqə saxlamaq istəyənlər, sifariş vermək istəyənlər Instagram səhifəmdə yaza bilərsiniz. Yenə deyirəm, Instagram səhifəm enakeyikdir. Orada da öz sözünüzü, suallarınızı verə bilərsiniz tortlar haqqında. Və tortumuz gördüyünüz kimi bu şəkildə sona yetdi. Fikirlərinizi yazmağı unutmayın. Baxdığınızı görə təşəkkürlər. Hələlik Allah manında sağ olun.